Vətən müharibəsi iştirakçısı Cavid Bədəli itkin düşüb, bu barədə Oxu Aza onun atası Rafiq Bədəlov bildirib. Onun sözlərinə görə iyulun 19-da oğlu evdən çıxıb və bir daha geri dönməyib. Oğlum Neftçala rayonunda qeydiyyatdadır. 44 günlük vətən müharibəsində iştirak edib. 9 aydır ki, həyat yoldaşı ilə Abşeron rayonunun Xırdalan şəhərində yaşayır. Evdə həyat yoldaşı ilə kiçik söz söhbət olub. Nəticədə oğlum evdən çıxıb, hələ də qayıtmayıb. Gedərkən heç bir sənəd götürməyib. Onu görənlərdən 050 497 44 42 mobil nömrəsi ilə əlaqə saxlanılması xahiş olunur.